Bəs necə oldu ki, bu məqam çıxdı Müşfiq müəllim? Şuşa adının Quta adı ilə əvəz olunması sizi kim məcbur elədi buna? Və niyə bu adım atıldı? Birinci turda bütün komandalar hamısı iştirak edirlər. Birinci tura baxır yalnız redaktorlar. Xüveydin ona qədər redaktorları var və onlar baxırlar. İkinci tura baxır Maşikov oğul və Maşikov ata. Yani Maşikov qarşıdan var ki, atamalar ikisi də ikinci tura baxırlar. Çünki əsas ikinci turda, ikinci turdan sonra müəyyən olur ki, komanda aqibəti. Birinci turdan sonra iclas oldu. İclasda burada redaktorlardan biri Kararikin soy adlı redaktor ümumi iclasda qayıtdı, dedi ki, bəs filan filan komandalar keçir, ikinci turda çıxış edirlər. Şuşa komandası çıxış edə bilər, yalnız adını dəyişdikdən sonra. Dedi, buna məsələdir, dedi ki, bəs mənə bunu deyibdi Ruben. Ruben adı da burada, bir nəfər var, o, belə deyək də, Masipov Amik şirkətinin prezidentidir. Amikin baş direktoru var, Aleksandr Masipov, yəni Masipovun oğlu. Və onun mavini də həmin bu Ruben. Ruben ermənidir də, hansı ki bu tələbi qoyub ki, Şuşa adı yox, Quta adı olsun. Bəli, Ruben Caginyan soy adı da elədir. Qanun bu Ruben Caginyan da indi burada vəzifə sahibidir, indi burada bu insanın statusu söz sahibidir, başa düşdüm. Sözündə keçərlidir, belə deyək də, balaca söz sahibi deyil. Dedim ki, yaxşı, bəs olarmı qərarı Aleksandr Vasilyeviç verilsin, böyük əkçik, fərq etmə qalsın. Biz bunu Ruben deyirəsində bu qərarı, mən istəyirəm ki, Ruben'in sözüyle biz buradan neyse imtihar edildi. Yani koy bunu müfəddirin gəlsi dedi. Hansısa bir əməkdaşı yok. Dediler ki, yaxşı, onunla qabağına şübhə üçün, ikinci turda çıxış eləmək üçün, yani onu artık Ruben həll edir. Beş komandadan neçəsi oynayacak ikinci turda, Maşikovların karşısına çıxacak. Dedi ki, onda yaxşı, gəlin ikinci tur üçün, ikinci tur xatına biz adımızı dəyişək ki, Ruben bizi bıraksın. İcazə versin ki, biz Maşikovun karşısına çıxart bilək. Cümləti o Maşikov qərar versin. Dedilər ki, yaxşı, onda gəlin dəyişik, burada çıxış edin. Yəni, bu dəqiqə yendirəm, bizim ECB-dən tutmuş, pasportda sənətlər hamısı Şuşadır. O ikinci tura çıxmanın xatirinə biz onun müvəqqəti olaraq dəyişdik ki, Masikovlar bizi görsünlər ki, biz necə komandaya çıxışımız necədir. Siz bəli, Quta adı ilə artıq ikinci turda iştirak elədiniz və göstərdiniz nümayişi. Bəs yaxşı, bəli. Bundan sonra necə olacaq? Yenə də mi bu adla davam eləmək istəyirsiniz? Yəni, bunun izahını belə verdiniz, anladım. Bəs növbəti proses necə olacaq? Axı belə yekunlaşdırmalısınız bu məsələni. Getdim, yaxınlaşdım. Masikov müaşirə. Xəbərimiz olsun ki, biz adı dəyişəndə bizə bu şərt qoyulmuşdur və s. Biz ikinci tura keçmək üçün buna xatı dəyişik ki, sizin qarşınıza çıxaq. Amma hansı bir ilə düşünəndə asılı olaraq bizdə burada yana bir variant var ki, Şadiyan çıxış eləməliyik. Və həmən bu sənətlər də ona göstərdim. Dedim, elə bu sizin öz amitindən də təsdiqlənir. Biz qeydiyyata belə alınmışıq. Yəni bu necə olur yani festivalın ortasına kimi komanda bir adam qeydiyyata alınır, çempionata keçir, dedim ki, sizin redaktorlar dedilədi. Dedi ki, yox, bu bizim üçün böyük başarılı olacaq, bizi başa düşür, biz hörmətlə yanaşırıq sizə. Dedim, onda bir rəsmi olaraq mümkün edirik. İştirakdan, çıxışdan, çempionatdan və inşallah dönürük öz vətənimizə. İmtihan elədim, durdum, ayağa kabineti tərk etmək istəyəndə özü mənə dedi ki, dedi, onda gözdə mən bir də deyir müzakirə edeyim, axşam sizə yekun nəticəni biz deyəcəyik. Axşam əgər bizə Amik tərəfindən rəsmi deyilsə ki, Şuşa adı ilə biz hər hansı bir Amikin rəsmi liqasında iştirak edirik, biz ora həcabı inşallah deyəcəyik. Əgər desələr ki, yox, bu adı biz dəyişməliyik hər hansı başqa bir adla, biz inşallah geri dönürük. Yenə deyirəm, bizə kəlmə orada çıxsaydı ki, və Şuşada olan komandamız dedi ki, bunlar keçdi ona görə, inanın mənə ikinci sırada bir çıxa bilməyəcəkdir və Masikovla mən üzbəz oturup danışa bilməyəcəkdir. Mən onu xatirə edəm ki, qoyu onunla üzbəz danışın, qoyu özü üzbəz mənə desin. O da mənə, bilirsiniz, düz başa düşün, o mənim üçün biraz yox, ümumiyyətlə xoş olmaz yana, hansısa Ruben'in sözü ilə mən burada geri qayıdır. Yenə deyirəm, oynasaq da, oynamasaq da qarşı yoxdur. Biri var bunu Masikov deyir, biri var bunu Ruben deyir. Bu hər şeylərdir. Yəni insan onu qəbul etmə söhbəti var. İndi biz axşamı gözləyirik. Hansısa bir cavab olsa inşallah mən sizə deyəcəm. Hər hansı bir cavab olsa fərq etməz. Pozitiv ya negativ. İndi məsləhət olsa Şuşadır ilə qalaq hansı liqada böyük məmuliyyətlə oynayıb özümüzü göstərəcəyik. Təşəkkür edirəm ətraflı da təfərrüatı ilə cavablandırdığınıza görə Müşfiq müəllim və biz sizdən o cavabı gözləyəcəyik. Çox sağ olun, minnətdaram. Uğurlar bütün sizə də, izləyicilərə də. Azərbaycanımız var olsun. Sağ olun.